Salam dostlar, necəsiniz? Onlayndan alış-veriş etmək istəyirsiniz, amma qorxusunuz. Qorxusunuz ki, ödədiyiniz pula görə pulunuzu itirə bilərsiniz. Və yaxud da qorxusunuz ki, ödədiyiniz pul məbləğində həmən paket gəlib sizə çatmaya. Yolda itər və s. nəsə baş verər, onda siz yenə də pulunuzu itirə bilərsiniz. Artıq buna qorxmağa ehtiyac yoxdur. Mən özüm şəxsən 2 ildən artıqdır ki, onlayn-da alış-veriş edirəm və təcrübəm çoxdur. Hər cür variantdan üzləşmişəm və həmişə də pulumu geri dala qaytarmışam. Heç vaxt pul itirməmişəm onlayn alış-verişdə. Ona əsasən video mən düzəldib yerləşdirmişəm. Playlistə daxil olursunuz. Gördüyünüz bu playlistdə hər, yəni mövzuya aid bütün dəstəkləri öyrənirsiniz. Lazım gəldikdə, əgər sifarişiniz gəlib çatmadıqda pulu dala qaytarmaq, əgər gəlib tamojnidə qalsa siz internet səs paketdən pulu dala qaytarmaq, əgər səhv sifariş vermisinizsə, həmən an sifarişi imtina etmək. Hər cür variantda, yəni diqqətlə baxdıqda, öyrəndikdə, hər cür variantda siz risk etmədən birincisi düzgün satıcını seçməyi öyrənəcəksiniz, ikincisi ödədiyiniz pula görə, yəni məbləğə görə skitka əldə eləmək, yəni müəyyən qədər balansa qayıtmaq. Üçüncüsü, yəni seçdiyiniz hər hansı bir almaq əşyanın haqqında ətraflı məlumata baxmaq. Üçüncüsü, onun pulsuz gəlib və yaxud da pulla göndərməyini bilmək. Dördüncüsü, bağışlayın. Beşincisi, belə deyəm, deməli, ətraflı əgər gəlib paket çatmadıqda və yaxud da nəsə bir baş verdikdə, hadisə və s. Ödədiyiniz pulu geri dala qaytarmaq üsulları hamısını həll etməyi bacaracaqsınız. Artıq tam sərbəstsiz, heç kimin köməyi olmadan onlayn da alış-veriş edəcəksiniz. Bu dərsliklərin hamısını öyrəndikdən sonra Silka, əgər Facebookda bu videonu izləyirsinizsə, Silka sizdə olacaq videonun üstündə. Əgər YouTube-da baxırsınızsa bu videolara, onda Silka görürsünüz, bu playlistin Silkasıdır. Həmən bu playlistdə yəni yığmışam. Bu da yəni cashback saytına qeydiyyat üsullarıdır. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın. Həmişə videoların hamısını bütün ardıcıl izləyin. Hər an bu video dəstəklər ətraflı olaraq, heç bir kanalda siz ətraflı video dəstəklər tapa bilməyəcəksiniz. Nəyə görə? Çünki bu video dəstəklərin bəziləri uzundur. Məsələn, bu 52 dəqiqə. Nəyə görə uzundur? Çünki bu 52 dəqiqəlik videoda siz bütün bu kiberin, yəni sporun düzgün açılışına tutmuş həllinə qədər bütün variantlar haqqında danışılır və baxılır. Yəni söhbət ondan gedir. Ona görə də, yəni bütün dərsliklə geniş olduğuna görə, ətraflı olduğuna görə ərinməyin. Axıra kimi baxın ki, sonra sizdə heç bir sual yaranmasın. Çünki heç bir kanalda siz tam ətraflı bütün heç bir videoya belənci tapa bilməzsiniz. Hələlik gələn videolarımıza gedəm. Sizin like-ları gözləyirəm. Əziyyətimə görə ən azından heçimsə like vurun.